Sosial şəbəkədə bir həftəyə 7000 dollar qazanan xanım aparıcı ilə tanış olaq. Azinforum az TikTok xəbərləri rubrikasında sözü gedən sosial şəbəkənin Azərbaycan segmentində baş verən maraqlı xəbərlərin təqdimatını davam etdirir. Xüsusilə də sıralamada TikTok'da fəaliyyət göstərən ənənəvi qruplaşmadan fərqli yeni insanların qazandıqları uğurlar barədə məlumatları cəmiyyətə çatdırırıq. Ötən həftə olan sıralamada liderliyə yüksəlməyi bacaranların sırasında 1 milyon 400 min xalla ikinci yeri qazanan sürpriz şəxs Seyran Əliyev adlı istifadəçi oldu. Maraqlıdır ki, Seyran Əliyev TikTok'da hamının tanıdığı ənənəvi dəstəkçilərin dəstəyi ilə uğur qazanmayıb. Seyran Əliyevanın hansı fəaliyyətlə məşğul olduğunu araşdırdıqda bəlli oldu ki, o bir neçə il bundan əvvəl Lider televiziyasında yayımlanan tanınmış Aşıq Namiq Fərhadoğlunun layihə rəhbəri olduğu verilişdə aparıcılıq edib. Aşıq Namiq Fərhadoğlu Azinforumada faktın doğruluğunu təsdiqləyib. Seyran Əliyevanın hazırda hansı fəaliyyətlə məşğul olduğunu dəqiqləşdirə bilmədik. Bildirilir ki, Seyran Əliyeva həyatda şəxsən tanıdığı imkanlı dostlarının dəstəyi ilə bu uğuru qazana bilib. Onun ötən həftə ərzində yarışmadan qazandığı məbləğ 7000 ABŞ dolları olub.